Dağlıq Qarabağın işğaldan azad edilmiş ərazisində hazırda Tərtər rayonunun inzibati vahidi olan Şıxarq qəsəbəsində ilk yardım üzrə bilik və bacarıqların yayılması məqsədi ilə 2 günlük təlimlərin keçirilməsinə başlanılıb. Təlimlər Azərbaycan Respublikası Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin təşəbbüsü və dəstəyi ilə Azərbaycan Qızıl Aypara Cəmiyyəti Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən təşkil edilib. Maarifçilik xarakteri daşıyan və ilk yardım üzrə sertifikatlaşdırılmış təlimatçıların ehtiyat dəstəsinin yaradılmasını nəzərdə tutan tədbir Ümumdünya İlk Tibbi Yardım gününə həsr olunub. Belə ki, Beynəlxalq Qırmızı Xaç və Qızılay Para Hərəkatının üzvü olan milli təşkilatların təşəbbüsü ilə 2000-ci ildən başlayaraq hər il sentyabr ayının 2-ci şənbə günü Ümumdünya İlk Tibbi Yardım günü kimi qeyd edilir. Təlimlərə məcburi köçkün icmalarının orta məktəb müəllimləri və şagirdləri, səhiyyə işçiləri, ərazi icra hakimiyyətinin nümayəndələri, həmçinin qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin əməkdaşları cəlb olunublar. Əlmanov Nəsimi Azərbaycan Respublikasının Qaçqınlar və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin sədrinin müşaviri. Buradakı məqsəd bu insanların ilk yardım üsul və qaydaları ilə tanış olması, daha ətraflı maarifləndirməkdir. Neçə gün davam edir müəllim təlimlər? Təlimlər 2 gün davam edir. Bugün artıq 2-ci günüdür. Və təlimin yekununda təlimdə iştirak edən iştirakçılara sertifikat təqdim olunacaq və bundan sonra da biz təmas xətti boyunca olan digər yerlərdə də ilk yardım təlimləri keçirməyi planlaşdırırıq. Təşəkkür edirəm. Ermənistanın işğalçılıq siyasəti davam etdiyi müddətdə bu ərazilərdə insanların həyatı üçün təhlükə riski həmişə yüksək olacaq. Buna görə də mülki əhalinin ilk tibbi yardım qaydalarının öyrənməsi çox vacibdir.